14 nefer katledildi. Ama burada başka bir məqam var. Bir sıra ailələrə onların cənazəsi veriləndə, övladlarının və ya həyat yoldaşlarının deyilibdir ki, posta erməni vurdu və ya qəzaya uğradı, ya ehtiyatsızlıqdan silah açıldı və s. İndi gəlin gedək Müdafiə Nazirliyinin yaydığı məlumatlara və biz görəcəyik ki, may-iyun ayları dövründə, hətta iyul ayını da bura daxil edək, 17-ci ilin, Erməni gülləsindən, mərmisindən ölen yalnız o mərhum balanız kiçik Zəhra olub və onun nənəsi. İyul ayının 5-də. Qalan heç bir yerdə bir dənə məlumat yoxdur. Və hətta sabah məlum olsa ki, kimlər ki öldürülübdür, kimlərsə güya posta. Siz özünüz, yenə deyirəm, bunu məndən yaxşı bilirsiniz vəkil kimi. Biz bu ekskumasiya eləyib, prosoloji Ekspertiz aparanda məlum olacaq ki, bunun başına dirəyib atıblar, yoxsa 500 metrədən atıblar, tapancadan atıblar, yoxsa snayper silahından atıblar. Çox asandır bunu müəyyənləşdirmək. Yəni, burada hətta gizlədilmiş qətillər var. Mən tam məsuliyyətlə deyirəm bunu. Bugünəcən susanlar var. Baxın, bir maraqlı bir fakt deyəcəm sizə. Çox maraqlı faktdır. Deməli, qayıdıram həkimin açıqlamasına, bunun bir tibbi aspektinə. Görün, hər şey necə savadsızcasına həyata keçirilibdir ki, məsələn, götürüb orada yazıblar foliorqan çatışmazlığını. Foliorqan çatışmazlığını diqqətlə oxumayıblar da ki, bunun ölüm səbəbi nədir? Hər şey başdan soğudu, belə həyata keçirilibdir. İndi bu cinayətin miqyası aydındır. Artıq Müdafiə Nazirliyinin həmin dövrdə rəsmisi olmuş şəxs dedi ki, yüzlərlə olubdu və minlərlə də ola 6000 dedi. Nə bilim, belə bir rəqəm işlətdi. Bu mübahisə qurtardı. Bayaq deyirlər ki, Qurban Məmmədli rəqəm uydurubdu. Mən rəqəm uydurmuşam. Bunları qoyaq indi bir kənara. Gəlin başqa şeydən danışaq. Bayaq mən deyirdim həmin o videolarla bağlı. Azərbaycan mətbuatında Azadlıq Radiosu kimi mötəbər bir mənbədə həmin o işgəncə verənlərin məhkəməsindən material dərc olunubdur. Həmin materialda göstərilir ki, demək, Maşinistanın. Şiir Sənan işgəncələri öz telefonuna çəkib, şəxsi telefonuna və həmin çəkilişlər istintaq materialı kimi istifadə olunubdur. Kimə satacağım mən bunu? Nəyə satacağım? Nə axmaq-axmaq danışırsınız üz istəyən ifadəmə görə? Özünüzə diqqət çəkmək istəyirsiniz, Nəyə durun bundan. satmaq? Başa düşmədim. Yox, mənə deyirəm də, ittiham irəli sürür biri ki, güya mən bunu hökumətə bir alver təklif edirəm. Ay balam, hökumətlə alverin içində olan sənsən. Mən sənin kimlərindən rəqabət apara bilmərəm. Heç ona ehtiyacım da yoxdur. Yəni, bax, bu ictimaiyyət qarşısına çıxıb, ictimai rəyi manipulyasiya eləmək cəhdlərini mən şəxsən alqışlayıram. Açığını deyirəm sizə. Çünki bunlar danışdıqca batırlar. Danışdıqca batırırlar öz sifarişçilərini. Və baxın, bugün elə bir vəziyyət yaranıbdır ki, biz bir yüngülvari təhlil apardıq. Tərtər məsələsinin, əsrin cinayətinin, belə deyək, gündəmdən çıxarılması üçün və yaxud da onun iştirakçılarını, təşkilatçılarını himayə etmək üçün çıxış edənlərin, çıxışlarına yazılan şərhlərə baxanda məlum olur ki, 90%-dən çoxu neqativdir. Bu, ictimai rəydir. Bu, artıq ictimai rəydir. Və bu zarafat deyil, söhbət minlərlə, yüzlərlə şərhlərdən gedir. Biz özünüzü hara qoyursunuz? Biz dönə-dönə dedik ki, Tərtər məsələsi, Tərtər qətliamı, bu Azərbaycan cəmiyyəti üçün sınaqdır, onun bütün kəsimləri üçün. Bu bizim üçün tarixi bir sınaqdır. Və bu Azərbaycan tarixində Azərbaycan xalqına qarşı cinayətkar bir çətənin törətdiyi yeganə cinayət deyil. 94-cü ildə İcazə verirsəz, mən bir material oxuyaram. Buyurun, əlbəttə. Olar mı? Əlbəttə. Əhsən vətənə, çox xahiş edirəm, hamı diqqətlə qulaq assın. Tərtər məsələsindəki vəhşilişlər əsrin cinayətini törətmiş klanın Azərbaycanın yeni tarixində imza atdığı ən böyük miqyaslı qətliam olmaqla yanaşı, amma ilk cinayəti deyil.
İlk belə cinayət Heydər Əliyev hakimiyyətinə gələndən il yarım sonra 1995-ci il mart ayından başlayaraq xüsusi təyinatlı polis dəstəsində xidmət etmiş şəxslərə qarşı törədilib. Həmin cinayət nəticəsində də zorakılıqlara məruz qalanların sayı yüzlərlə olub. XTPD-yə qarşı törədilmiş vəhşiliklərin tərtər cinayətindən bir fərqi də olub ki, həmin işdə onlarla yanaşı onların ailə üzvlərinə qarşı da kütləvi zorakılıqlar törədilib. Qarşıdan gələn yazılarımın biri məhz onların başına gətirilənlər barədə olacaq. Xalq arasında onlara amunsular deyilir əsas vətənlər. Hələlik isə onunla tərtərdə törədilən cinayətin oxşar cəhətləri barədə. Bu yerdə bir haşiyə çıxmağa vacib hesab edirəm. Dövlət və xalq qarşısında müstəsna xidmətlər olmaqla və birinci Qarabağ müharibəsi dövründə göstərdiyi şücaətlə yanaşı savaşdan sonraki dövrdə amonsuların sıralarında kriminallaşma tendensiyaları da olmuşdur. Amonsuların komandirləri arasında uzaq bir qohumum da olub, amma həqiqət hər şeydən üstündür. Amma həkim qismində Ağdamda olarkən müasirəyə düşmüş hərbçilərimizin mərhum komandir Rövşən Cavadovun, Allah ona rəhmət eləsin, şad olsun. Axşam Amonun komandiri Faiq Baxşəliyevin rəhbərliyi ilə mühasirədən necə çıxarılmasının şahidi olmuşam. Bu, əsl qəhrəmanlıq nümunəsi idi. İndi qayda hər iki cinayətin oxşar cəhətlərinə. Amona dair aparılan istintaq zamanı həyata keçirilmiş işgəncələr ölkəmizin müstəqillik tarixində ilk kütləvi zorakılıq hadisəsi olub. Bu, Azərbaycan dövlət orqanlarında kütləvi kriminallaşma əlaməti idi. Hər iki cinayətin digər oxşar cəhəti onun qurbanlarının ailə üzvlərinə qarşı da zorakılıqların törədilməsi olub. Əsrin cinayətində belə hallar azlıq təşkil etsə də, Amon cinayətində onlar kütləvi xarakter daşıyıb. Belə ki, axtarışda olan amonsuların təslim olması üçün onların qadın ailə üzvləri polis orqanları tərəfindən girov götürülüb, bəziləri isə zorlamaya məruz qalıb. Ortada zorlama faktorunu sübut edən məhkəmə hökmündə olub. Ortada zorlama faktorunu sübut edən məhkəmə hökmündə olub. Belə ki, Amona qarşı istintaqa rəhbəri edənlərdən biri, o zaman Bakı Baş Polis İdarəsinin istintaq şöbəsinin rəisi olmuş Polkovnik Adil İsmailov, onu mən şəxsən özüm tanıdım, dostla bilərsiniz, çox ləyəqəsiz, səviyyəsiz, alçağın biri olub, əxlaqsın biri olub. Adil İsmailov, mütəcədə lütfən, ləyəqətli və vicdanlı insan olmuş mərhum vəkilimiz Adil İsmailovla qarışdırmayın. Məhz amonusunun ailə üzvünü zorlamaq iddiamı ilə məhkum olunub. Mühakimənin səbəbi isə heç də ədalətin bərpa edilməsi yox. Polkovnik Adil İsmailovun o zaman Bakı şəhər prokuror olmuş, Amon işində ondan da çox ad çıxarmış, bu haqda Amon ilə bağlı yazımda daha geniş oxuya biləcəksiniz. Digər şəxs Şür Rızayev ilə şəxsi ədavəti olub. Şür Rızayev əzən vətənlər o zaman Bakı şəhər prokuroru idi. O, Adil də işləyirdi Bakı şəhər baş polis idarəsində istintaqın idarənin rəisi. Hər iki cinayətdə döyüşmüş insanların qurur və ləyəqətin alçaldılması ilə yanaşı, həm də onların ailə üzvləri eyni təsirlərə məruz qalıblar. Amon işində mühakimə olunanların sayı tərtər işində mühakimə olunanlardan dəfələrlə çox olub, amma hər iki halda xeyli əvvəl tərxis olunmuş şəxslər də zorakılıqlara və həbslərə məruz qalıblar. Hər iki cinayətdə kütləvi şərləmələr olub ki, onların nəticəsində də şərlənənlər külli miqdarda rüşvət verməyə məcbur ediliblər. Bir fərq onda olub ki, tərtər işində rüşvət alınanlar həbsə atılmasalar da, Amon işində rüşvət aldıqlarını da uzun müddətlərə, yəni rüşvət verənləri də 10 ildən artıq məhkum ediblər. Və nəhayət, hər iki halda zorakılıqlara rəhbəri edənlər klan nümayəndələri olublar. Maraqlıdır ki, hər iki halda açar figurlar Bəylər Əyyubov klanının üzvləri olub. Amon işində yuxarıda qeyd etdiyim Şür Rızayev, tərtər işində isə hərbi prokuror Xanlar Vəliyev. Amon işi ilə bağlı yaxın günlərdə geniş və ətraflı yazımı gözləyin, yazılarımı oxuyan və paylaşan
Müzakirə edən və paylaşan hər kəsə təşəkkür edirəm. Bu yazının müəllifi, hörmətli qarşınızda bugün çıxış edən Ərəstun bəydir. Mən Ərəstun bəyə minnətdarım. Davam edin, buyurun. Təşəkkür edirəm, Qurban bəy. Mən izləyicilərimizə təşəkkür edirəm. Mən həm vətənlərimizə təşəkkür edirəm. Artıq tərtər cinayətini törədənlərə Azərbaycan cəmiyyətində tolerantlıq görünmür. Bu çox yaxşı bir haldır. Və artıq bunun səbəbləri də görünür. Burada müəyyən xoşa gəlməz fikirlər də var. Mən onu da səsləndirəcəm icazənizlə. Mən birincisi, bu klan cinayətidir. Bu bir mənalı olaraq Azərbaycan dövlətinə qarşı klanlaşmış, strukturlaşmış adınla deyək. PKK terrorçu təşkilatının törətdiyi cinayətlərdir. Bütün bu cinayətlərin törədilmə formaları özü məhz burada terrorçu amilinin, terrorçu psixologiyasının iştirak etdiyinə dəlalət edir. İndi insanlar ən çox təəccüblənir ki, bu tür vəhşilikləri necə törətmək olardı insana qarşı. Yəni, yadınıza gəlirsə, bir ara bizi ittiham edirlər, biz deyəndə ki, bu tür vəhşiliklər hətta Xocalı qurbanlarına qarşı törədilməyibdir. Mən bir də deyirəm bu sözü. Bu məsələdə elə vəhşiliklər törədilibdir ki, bu ümumiyyətlə insanın, hətta xəstə insanın təxəyyülünə belə yerləşməyəcək vəhşiliklərdir. Vəhşili sözünün özü burada uyğun gəlmir. Çünki vəhşi adətən heyvana deyirlər, heyvan yediyini boğur, öldürür, yeyir. Burada tamam başqa bir şeydir, bilmirəm nədir bu. Amma bunun adı düşmənçilikdir. Baxın, mən təsadüfən Amun məsələsini indi xatırlamamışam. Mən ondan əvvəl Azərbaycanda bu mövcud klanın, demək mənim KGB polkovnikinin dedikləri başlıqlı bir yazım olub ondan bir gün əvvəl və indi belə bir seriya yazılar başlamışam. Biz dövlətimizi niyə qura bilmirik? Ona görə qura bilmirik ki, bizim qarşımızda təşkilatlanmış, transmilli əlaqələrə malik, böyük dövlətlər tərəfindən, onların kəşfiyyatları tərəfindən bugün də dəstəklənən bir kriminal PKK klanı durumdur. Mən bir şeyi burada haşiyə çıxıb xahiş edirəm hər kəsdən. Əsla PKK məsələsi dedikdə bunu Kürt xalqından, Kürt millətindən eyniləşdirmək olmaz. Biz torpaqlarımız uğrunda şəhid olmuş yüzlərlə Kürt əsirli insanların ruhunu incitmiş olaraq. Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşmüş mərhum, həbsxanada ömrünü başa vuran mərhum Xosrov Mustafayev, Kürt Usta deyilən komandirin və mənim tanıdığım digər insanlar. Allah rəhmət eləsin, kişi kimi döyüşü. Allah rəhmət eləsin, bəli, ruhunu incitmiş olaraq. Yeri gəlmişkən, Musto Rövşən Cavadovun üstünə getməkdən imtina elədi, İsa Sadıqov kimi. Namiq Ələsgərov da var da, xatır tanıdınız onu siz. Bəli, bəli, əlbəttə. O da Rövşənə qarşı silah işlətmədi, imtina elədi. Mən başqa misal gətirə bilərəm, Qurban bəy. 69-cu ildə Heydər Əliyev hakimiyyətə gəldi. Mən bu məsələləri çox-çox dərindən araşdırıram, araşdırmışam illər boyu. Heydər Əliyev hakimiyyətə gələndə onun rəqiblərindən biri Məmməd İskəndərov idi. Məmməd İskəndərov o zaman Ali Sovetin sədri olub, Ali Sovetin rəisət heyətinin sədri. Əslən Qubadlıdan. Onun mən bacısı olub. Çox deyilə talantlı insan olub. Bəli, onun bacısı alim olub. Onun bacısı oğlundan bir yerdə işləmişəm. Həmişə o adamın haqqında atama danışanda, atam deyirdi ki, Kürt mərd onlar sözü var bizim dilimizdə. Yəni, o özü həmişə etiraf edib ki, bunlar Kürtdürlər və bunu etiraf edəməkdə qəbahət yoxdur. Bizim ölkəmizin unikallığı, bizim ölkəmizin gücü, zənginliyi burada yaşayan millətlərin bir-birinə xoş münasibətidir və biz bunu 44 günlük müharibədə gördük. Ona görə hansısa bir cinayətkar klanı aparıb bir xalqla eyniləşdirmək qətiyyən olmaz. Heydər Əliyev hakimiyyətə gələndən sonra Məmməd İskəndərovu kənarlaşdırdı. Heydər Əliyev hakimiyyətə gələndən sonra... Danışırsınız da, siz məndən də yaxşı bilirsiniz ki, bu rejim Azərbaycan kürtlərin başına elə müsibətlər açıbdır ki, onları mən yeri gələcək faktlarla deyəcəm, amma ikisinin adını siz səhidir, birini də mən dedim. Şəxsən Namiq Ələsgərov
Rövşənə atılmaqdan imtina etdiyinə görə şərləndi, həbs olundu, sonra da öldürüldü. Şey Rusiyada. O da Kürd idi. Birisi nədir Kürdləri qırıblar bu alçaqlar? Yerli Kürdlər bizim əzəbi Kürdlərimizi. Bəli, bəli. Qurban bəy, təsəvvür edin, həmin dövrdə Azərbaycan SSR Daxili İşlər Naziri Məmməd Əlizadə olubdu. Məmməd Əlizadə o şəxs olur ki, onun pasportunda milliyyəti Kürd yazılırdı. Heydər Əliyev 6 aydan sonra onu biabırçı şəkildə uzaqlaşdırdı. Hansı ki, Daxili İşlər Nazirini kənarlaşdırmaq üçün mütləq Moskvanın razılığı lazım idi. Həmin Məmməd Əlizadənin oğlu ziyalı, dünya görüşlü bir insandı. Dövlət Neft Şirkətində Ekologiya İdarəsinin rəisi işləyirdi. Mən eşitdiyimə görə Dövlət Neft Şirkətindəki mənbələrdən o adam qəti şəkildə oradakı yeyintilərə, talançılığa etiraz edirdi və Rövnəq Abdullayev onu kənarlaşdırdı. Bugün Nazirlər Kabinetində Ekologiya Şöbəsinin müdürü bir vəzifə veriblər ki, sakitcə oturur orada. Yəni, bu cinayətlərin özü Kürd xalqına qarşı doğurdu. Biz heç bir xalqa ləkə yaxmayaq. Qətiyyən, bunu eləmək olmaz, bu faciəvi səhvimiz olar. Bizi buna çəkmək istəyirlər, bizə bəzən bunu aşılamalı. Yox, o tələduzların metodu da bilirsiniz. Deyib, bütün tələduzların son sığınacağı yer millətçilik və vətənpərvərlikdir. Bəli, amma törədilmiş cinayətləri, bu klanın törədiyi cinayətləri unutmamalıyıq. Biz unutmamalıyıq ki, birinci Qarabağ müharibəsindən sonra həmin o müharibənin iştirakçıları ləğv olundu fiziki şəkildə. Öldürülən öldürüldü, ölkədən qovulan qovuldu, qalanları həbsxanalarda öldü. Bu günəcəndə qalmaqdadır. Mən bayaq dedim, o yazıda yazmışam, heç kimdə sual qalmasın deyə deyirəm. Qazaq Amonunun komandiri, keçmiş komandiri Elçin Əmraslanov, mənim ana xəttimdən uzaq qovulundu. Onun bütün qəhrəmanlıqları, şücayəti, hamısı öz yerində, amma o cinayətlər də törədib, bunu elə öz qohumlarımız da deyir. Amma adam artıq az qala 30 ildir həbsxanada yatır. Azərbaycanda neçə ömürlük həbs cəzası verilmiş adamlar azad edilibdir. Elçin Əmraslanov bugün sabah 5-60 yaşın keçib artıq. Nədir, niyə saxlayırsınız, bu nə düşmənçilikdir? Ya, bu xalqın əlində silah alanının hamısı ya ölməlidir, ya həbsxanada çürməlidir. Bəli, belədir. Və indi diqqət yetirin, Qurban bəy, mən bu tərtər cinayətinlə bağlı bilirsiniz məqamlar var ki, bunu auditoriya çatdırmaq lazımdır. Yaxşı, 17-ci ildə bu cinayət törədildi, 19-cu ilin yanvarında o işkəncəni törədənlərlə bağlı, güya törədənlərlə bağlı bir gülünc məhkəmə prosesi həyata keçirildi və bununla da məsələ bağlandı. Belə demək, belə olur, düzdür. Aradan il yarım keçir. 2020-ci il, noyabr, il yarım yox, az qala 2 il, noyabr ayının 9-unda Füzuli döyüşlərində yaralanan Ziya Kazımov hospitaldan aparılır hərbi prokurorluq tərəfindən. Və onu Biləsuvarda işkəncə verərək qətlə yetirməkdə ittiham edirlər. Mən adi bir sual verirəm. Məgər arxada qalan bir il 10 ayda Xanlar Vəliyevin bu cinayətdə xəbəri yox idi. Əgər o cinayət olubsa, mən deyə bilmərəm, olub olmayıbdı. Beyləqanda olub ki, ya bu. Bu adamı tutdular, atdılar həbsxanaya. Hospitaldan yaralı adamı gətirib həbsxanaya atdılar. Təsəvvür edirsiniz, bundan sonra və yeri gəlmişkən, onacan bir nəfər də qətildə ittiham olunmuyor. Biz bu barədə danışmışıq. Həmin Ziya Kazımovun tabırı ölümünə döyüşmüşdü. İki dəfə ağır itki vermişdi. Bunu gətirdilər, atdılar həbsxanaya, ictimai effekti gördülər və bunu ev dustaqlığına buraxdılar. İstintaqı bu gündə davam edir. Şuşa Fatihi olan həmin o bizim qürurumuz sayılan, qürur yerimiz sayılan hərbiçilərimizdən biri Tehran Mənsimovu hərbi xidmətdən azad eləmişlər. Bilirsiniz bunu, tərxis eləmişdilər. Onu tərxis eləmişlər. Qardaş, düşmə metodu bizimizdə də bu erməninin agentləri idarə edir də bu prosesləri. Təsəvvür eləyin, düşmən. Hətta döyüş gedə-gedə belə yatmır.
Mən adi bir söz deyəcəm, adi bir sual verəcəm sizə. Ruhumə, təsəvvür edin, döyüş gedir. Pərakəndə, dünya qarışıb, aləm döyüş. Bunlar hardan bildilər ki, həmin Ziya Kazımov yaralanıb hospitala gətirilibdir. Demək, agentura var, məlumat ötürür. Bunlar artıq müharibə qurtarmamış. Azərbaycan əskərini, zabitini sındırmaqda davam etmək istəyirlər. Və sizi inandırıram ki... Həmin proses davam edir, 2017-nin prosesi. Bax, sizi inandırıram ki, indi çoxları sual verir. Niyə bu tərtər məsələsi belə təkrar gəldi gündəmə, nə bilim, nə əzizlərim? Birinci tərtər məsələsi həmişə gündəmdə olubdur. İkincisi, sizin kanalın sayəsində bu sadəcə olaraq kütləviləşdi. Üçüncüsü, şəxsən mən özüm bu həbsdən sonra başa düşdüm nə baş verir. Tehran Mənsimovun kənarlaşdırılması, o Ziya Kazımovun həbs olunması, Mayor Ziya Kazımovun. Mən başa düşdüm ki, növbəti tərtər işi başlayır. Və artıq bu cinayətkarların üstünə getmək lazımdır. Artıq cəmiyyəti təşkilatlandırıb bu cinayətkarları küncə sıxmaq lazımdır ki, siz öz başınıza deyil, siz mən xalqımdan bu cür davranırsınız. Siz kimsiniz? Xanlar Vəliyev, nəinki səni? Səni himayə edən bəylər Əyyubovun insan kimi tutumu iki qəpik də deyil. Siz kimsiniz mənim ölkəmdə, mənim xalqımla bu cür davranırsınız? Və bax, biz bu kontekstdə də bu mübarizəni qurmalıyıq. Biz İlham Əliyevdən dönə-dönə tələb etməliyik və sərt tələb etməliyik ki, bu nədir sən bütün bu cinayətkarları mükafatlandırırsan? Bu nə deməkdir? Kimdir bunun təşkilatçısı? Nədir bu? Nə baş verir? Bugün biz açıq-aşkar görürük ki, Qarabağda ruslar təxribatlar hazırlayırlar, həyata keçirirlər. Dünən birisi sərhəd qoşunlarından bağlı bir demarkasiya xəttindən bağlı demək, bir qarşı durum olub. Videosu yayılıbdır. Sizi inandırıram ki, bu proseslər çox yox. Bu proseslər sürətləndikcə daxildəki düşmən də fəaliyyətə keçəcək. Yenə başlayacaq hansısa ittihamlar, yenə başlayacaq işgəncələr, yenə başlayacaq hansısa müəmmalı həbslər. Ona görə biz tonusdan düşməməliyik. Biz bunları da tonusda saxlamalıyıq. Biz bunların başının üstündə o damokul qılıncımızı saxlamalıyıq ki, baxın ha, baxmayın, arxain olmayın ki, əgər dövlət başçısı sizi vəzifədən kənarlaşdırmırsa, o demək deyil ki, biz də durub sakit susacağıq. Əsla, əsla. Mənim də, sizin də, bütün bu cinayətin qurbanlarının da, onların ailə üzvlərinin də Azərbaycan dövlətinə, Azərbaycan adlı ölkəyə mənəvi haqqımız, hüququmuz daha çoxdur, nəinki bu cinayətkarların yüzlərlə dəfə çoxdur. Və heç kim mənə deyə bilməz ki, sən niyə ölkənin problemi haqqında danışırsan? Heç kim mənə deyə bilməz ki, sən niyə bu məsələni gündəmə gətirirsən? Azərbaycan ordusuna nə bilim kürgə salırsınız, nə bilim Azərbaycan ordusu Türkiyə modelinə keçir. Ağızlıqla daracıldı. Yəni, bu qədər absurd iddiaları, absurd nə bilim, bu argumentləri haradan tapırsınız? Müdafiə, bugün yazmışam, müharibə gedən ölkədə baş qərargah rəisindən müdafiə naziri vəzifələrindən kənarlaşdırılmışdır. Bu fenomenal bir şeydir. Deməli, bunlar olsaydı, sizi inandırıram ki, ordu bütün istiqamətlərdə məğlub olacaqdı. 100%. Və bunları kim kənarlaşdırmışdı? İlham Əliyev. Deməli, İlham Əliyev çox yaxşı bilir ki, bunlar kimdir? İlham Əliyev çox yaxşı bilir ki, həmin onları yerləşdirmiş xarici faktor təzdiq edəcəkdir ki, onların əvəzinə başqa yeni cinayətkarları gətirib yerləşdirsin. Məhz bu səbəbdən bugün Azərbaycan ordusunda mənim təxmini hesablamama görə 10-15 arası mühüm post boşdur. Təsəvvür edirsiniz, bu o postlardır ki, normalda bu postları generallar tutur. Baş qərargah rəisidir, onun müavinidir, Müdafiə Nazirinin müavini postlarıdır. Bu nədir bunun səbəbi? Nədir? Və İlham Əliyev bu təhlükəni görmürmü? Görür. Niyə onda bu yeni təyinatlar eləmir? Bunu məntiq lazımdır başa düşmək üçün. Burada böyük bir fəlsəfiyə ehtiyac yoxdur. Deməli, həmin o xarici faktor indi növbəti mərhələ üçün Xanlar Vəliyevlər hazırlayıb, Nəcməddin Sadıqovlar hazırlayıb, Zakir Həsənovlar hazırlayıb və
və Azərbaycan xalqına qarşı, Azərbaycan ordusuna qarşı qətliamı davam etdirmək niyyətindədir. Biz ordumuzu qorumalıyıq, əziz həmvətənlər, əziz izləyicilər. İlham Əliyev həmin o bədnam 10 noyabr bəyanatını imzalayanda mənim Facebookda yazdığım birinci postum o olmuşdu ki, indi biz ordunu qorumalıyıq. Düşünmədiniz niyə? Çünki 16-cı ildən sonra cəzalandırılan ordunu 44 günlük müharibədəki möhtəşəm qələbədən sonra məhv eləməlidirlər. Düşmənin planı, niyyəti budur. Ümid edirəm, bizim oponentlərimizin və yaxud bizə oponentlik elədiyini düşünənlərin tərtər məsələsi niyə indi gündəmə gəldi sualının cavabını verdim.